Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar, diqqət mərkəzinə baxırsınız. Əvvəlcə Ararat Mirzayan, ardınca isə Nikol Paşinyan. Hər ikisi Azərbaycanla mülkün sülh müqaviləsi barəsində danışıblar, lakin hər ikisi hələ də qeyri-müəyyən olan, Ermənistan üçün qeyri-müəyyən olan 3 maddəni qeyd ediblər. Bəs bu 3 maddə özündə nəyi ehtiva edir? Bununla bərabər dünyada da siyasi gündəm olduqca sıxdı, boldu. Rusiya-Ukrayna müharibəsində silahlar danışır, sülh isə uzaqlaşır. Bununla bərabər yaxın şərqdə də vəziyyət gərgindir. Xan Yunis şəhəri avia zərbələrə məruz qalıb. Biz də bütün bu məsələləri studiyamızın qonağı olan siyasi şərhçi Elçin Mirzəbəyli ilə müzakirə edəcək. Elçin mən xoş gördüm sizi. Elçin mən, Ararat Mirzayan və Nikol Paşinyan demək olar ki, dünənki və bugünkü çıxışlarda eyni tezisləri təkrarladılar. Lakin Nikol Paşinyanın bugünkü çıxışı özündə bir sıra ziddiyyətli məqamları ehtiva edirdi. Ələ xüsusda 10 noyabr 3 tərəfli bəyanatla bağlı. Buyurun. Şübhəsiz Ermənistan 10 noyabr 3 tərəfli bəyanatını öz interpretasiyasında təqdim etməyə çalışır. Biz təkcə sülh müqaviləsi ilə bağlı deyil. Bundan öncəki dövrdə də Ermənistanın öz yanaşmaların bu məsələ ilə bağlı olduğunun şahidi olurdu. Xüsusilə də Zəngəzur dəhlizi ilə bağlı Ermənistan hər zaman 10 noyabr bəyanatın prinsiplərini faktiki olaraq tərif etməyə cəhd göstərirdi. İndi də yanaşmalar eynidir. Mahiyyət etibarilə Nikol Paşinyan sadəcə olaraq hər zaman olduğu hər şeyi deyir, amma məsələnin mahiyyətindən danışmır. Çünki məsələnin mahiyyətini ortaya qoymaq üçün bir mənalı mövqe lazımdır. Bir mənalı mövqe isə artıq konkret şəkildə hansısa qütbü, hansısa ölkəni hədəfə almaq anlamına gəlir. Ermənistanın indiki mövqe, eyni zamanda Nikol Paşinyanın xarakteri və dövlükdə buna imkan vermir. Bu aspektdən də dolayısıyla öz fikirlərini diqqətə çatdırmağa cəhd göstərir. 10 noyabr bəyanatının prinsipləri mahiyyət etibarilə aydındır. Onu hər kəs oxuyub. O cümlədən də Azərbaycanla Naxçıvan Muxtar Respublikası arasında, yəni eksklav arasında ölkənin olan maneəsiz və təhlükəsiz gediş-gəlişlə bağlı fikir də, prinsip də mahiyyət etibarilə hər kəsə bəllidir. Və burada Rusiyanın Federal Təhlükəsizlik Xidmətinin sərhəd xidməti tərəfindən təhlükəsizliyin təmin olunması məsələsi gedir. Ermənistan isə bu məsələdə özəl şirkət, belə deyək, prinsipini önə çəkir, təhlükəsizliyin təmin olunması məsələsində və bu maneəsiz gediş-gəliş anlayışını fərqli bir formada təqdim etməyəcək göstərir. Bu məsələlərlə bağlı müzakirələrin aparıldığı bildirilir. Rəsmi şəkildə Azərbaycan tərəfindən təsdiqlənməyib, yəni özəl şirkət nədən ibarət olacaq. Azərbaycan mövqeyi bu məsələdə aydındır ki, regiona üçüncü qüvvələrin hər hansı bir ad altında və formada daxil olması yol verilməzdir. Əgər biz regionda Zəngəzur dəhlizi ilə bağlı region dövlətlərindən birinin mövqeyini istisna etsək, digər dövlətlər, o cümlədən Xəzər yanı ölkələr və bütövlükdə faktiki olaraq Azərbaycanla dost münasibətində olan deməli, ölkələr orta dəhlizin bu vacib segmentinin işə düşməsində maraqlı görünürlər və öz mövqelərini açıq şəkildə ortaya qoyurlar. Əgər özəl şirkət olacaqsa, burada etimad mühiti necə təmin olacaq? Yəni, əsas məsələ iki faktor var burada, vacib faktor. Maneəsizlik və təhlükəsizlik. Maneəsizlik o anlama gəlir ki, həmin ərazidə Azərbaycandan keçən, Azərbaycana gələn yük daşınmalarına, sərlişin daşınmalarına hər hansı kənar müdaxilə baş verməli deyil. Təhlükəsizlik faktoru da əsasən etimada söykənən amildir. Yəni, Azərbaycanın bugün Ermənistana etimad göstərməsi üçün ortalıqda hər hansı bir əsas yoxdur və bu yaxın zaman kəsiyində də çox güman ki, mümkün olmayacaq. Hətta sülh müqaviləsi imzalandan sonra da müəyyən bir zaman kəsiyində etimadlı münasibətlərin qurulması üçün vaxt lazım gələcək. Bu aspektdən də əgər bu özəl şirkətin region dövlətlərindən bir istisna olmaqla şübhəsiz Zəngəzur dəhlizin əleyhinə olan tərəfdən gedir. İstisna olmaqla region dövlətlərindən təşkil olunacaqsa, o zaman bəlkə də bu məsələlər ətrafında müzakirə açmaq mümkündür. Artıq bu kontekstdə Rusiya-Ermənistan münasibətləri gündəmə gəlir. Çünki Ermənistan həm də Zəngəzur dəhlizin təhlükəsizliyi ilə bağlı Rusiya qarşısında beynəlxalq öhdəlik götürür və biz son dövrlərdə də Rusiya rəsmiləri ilə bağlı bu məsələdə daha açıq mövqe ortaya qoyduqlarının şahidi oluruq.
Bəli, bəli. Hələ bu məqama biz toxunacağıq. Rusiya ilə İran arasında Zəngəzur müəmması ilə bağlı başqa məqamlar da maraqlıdır. Elçin müəllim, ümumiyyətlə tarix boyunca yarımçıq sülh müqaviləsi imzalanıbmı? Çünki hal-hazırda Ermənistan tərəfinin təklif etdiyi artıq razılaşdırılmış maddələr üzərindən yarımçıq sülh müqaviləsinin imzalanması. Belə bir praktika mümkündür, olurmu? Praktika situasiya baxır. Yəni, bu proses bir qayda olaraq o zaman mümkün olur ki, prosesdə iştirak edən tərəflərin sayı çox olsun. Yəni, İkinci Dünya Müharibəsi dövründə biz prosesdə iştirak edən ayrı-ayrı qütblərin, baxmayaraq ki, onlar eyni məqsəd uğrunda savaş açmışdılar, amma nəticə etibarilə fərqli yanaşmaların şahidi olmuş. Bu aspektdən də müqavilənin imzalanması üçün, razılaşmanın imzalanması üçün müəyyən zamana ehtiyac duyuldu və yaxud ayrı-ayrı müddəaların paraflanması istiqamətində addımlar atıldı, yarımçıq müqavilələr də bu qəbildən olub. Amma bütün bunlar yalnız müəyyən prinsiplərə əhatə edir. Məsələn, iqtisadi əlaqələrin bərpası ilə bağlı proses başlanılır, digər aspektlər qalır ikinci planda. Və burada da etimad məsələsi vacib faktorlardan biridir. Ermənistanın təklif etdiyi məqam isə prinsip etibarilə yenə də ənənəvi erməni sayağı yanaşma tərzini ortaya qoyur və bunlar nəyin bahasına olursa olsun, sülh müqaviləsinin tam və mükəmməl bir şəkildə gerçəkləşməsini arzulamırlar. Qənaətimə görə bu təkcə Ermənistanın mövqeyi deyil. Eyni zamanda Ermənistanı himayə edən və Cənubi Qafqazda davamlı sülhün olmasında maraqlı olmayan qüvvələrin bilavasitə arzu və istəkləridir. Onlar müxtəlif zaman kəsində, müxtəlif adlar altında bölgədə öz mövqelərini qoruyub saxlamağa çalışdılar. Bir neçə gündən sonra bəlli olduğu kimi antiterror əməliyyatlarının il dönümü olacaq. Ondan öncəki proseslərdə baxmayaraq ki, Ermənistan müharibədə ağır məğlubiyyətə düçar olmuşdu, işğala son qoyulmuşdu. Onlar yenə də Azərbaycan ərazilərindəki separatçılar üzərindən insan hüquq və azadlıqları ilə bağlı güya hansısa beynəlxalq mexanizmlərin tətbiqindən danışırdılar və yenə də regionda öz mövcudluqlarını qoruyub saxlamağa çalışırdılar. İndi də Ermənistan eyni mexanizmi ortaya atır. Azərbaycanın tələbi bu məsələdə açıq və aydındır. Yəni, Ermənistan ilk növbədə Azərbaycana qarşı ərazi iddialarına son qoymalıdır. Məsələn, bir neçə aspekti var. Siyasi hüquqi tərəfləri var və bu məsələyə biz daha öncə də aydınlıq gətirmişik. Nə üçün ölkəmiz prinsipiyal olaraq bu məsələləri tələb edir? Ona görə ki, əvvəla sülh müqaviləsinə təminat verilməlidir və təminat verilməlidir ki, bu müqavilə sonradan pozulmayacaq və hər hansı bir siyasi qüvvəyə hakimiyyətə gəldikdən sonra bir tərəfli qaydada sənədin konstitusiyaya zidd olduğunu ortaya atmayacaq. Azərbaycana qarşı ərazi iddiaları, o cümlədən Azərbaycan ərazilərinin işğalı prosesi Ermənistan Ali Sovetinin qərarından 1989-cu ildə və Azərbaycan ərazilərindəki qondarma rejimin, daha doğrusu həmin dövrdə bir milli şura formalaşdırmışdılar. Həmin qeyri-qanunlu şuranın qəbul etdiyi ortaq qərardan qaynaqlanır. Müstəqillik bəyannaməsində buna istinad var, konstitusiyada da eyni zamanda müstəqillik bəyannaməsində istinad var. Bu aspektdən əgər müqavilə imzalanarsa və həmin o müddəalar çıxarılmamış, Ermənistanda hakimiyyətə gələn istənilən siyasi qüvvə həmin sənədin konstitusiyaya zidd olduğunu əsas götürərək bir tərəfli qaydada deməli, sənədin hökmünü, qüvvəsini dayandıra bilər, sənəddən çıxa bilər və bu əslində Ermənistan praktikasında və Ermənistan kimi bir ölkənin dayanıqlı olmadığını nəzərə alsaq, onlar üçün çox asan bir məsələdir. Yəni, manevr etmək, dönmək proseslərdə. Digər tərəfdən müddəaların imzalanması məsələsi də ümumiyyətlə Nikol Paşinyanın ya beynəlxalq hüquq anlayışından tamamilə uzaq olduğunu, ümumiyyətlə dövlətçi təfəkkürə malik olmadığını ortaya qoyur. Bu qonorar üçün, jurnalist qonorarı üçün hansısa sənədin imzalanması demək deyil. Yəni, bir müddət bildiyiniz kimi Paşinyan jurnalist kimi də fəaliyyət göstərib. Bu aspektdən o mediyadakı fəaliyyəti ilə deyəsən dövlətçilik fəaliyyətini səhv salır. 13 müddət onun söylədiyi kimi paraflana bilər. Azərbaycan tərəfinin bu mövqeyi bəllidir. Daha öncə ölkəmiz bunu bəyan edib ki, razılaşdırı müddəalar ilkin olaraq paraflanır. Yəni, bu ilkin razılaşma ki, onlara yenidən qayıdılmayacaq. Amma bu sənədin imzalanması anlamına gəlmir. Sülh müqaviləsi tam,
kompleks şəkildə imzalanmalıdır və onun bundan sonra pozulmayacağına təbii ki, təminat verilməlidir Ermənistan tərəfindən. Bir də burada siz qeyd etdiniz artıq, maraqlı olan digər qüvvələr var və onların sırasında şübhəsiz bizim qonşular üstünlük təşkil edir. Şübhəsiz. Elə Əli Əhməd Əhmədiyan, İranın nümayəndəsi Rusiyaya səfər edəcək. Rusiya ilə İran arasında əməlli başlı Zəngəzur dəhlizi məsələsində ziddiyyət var. Sizcə, bu səfər Azərbaycan üçün nə vəd edir və hansı baxımdan Azərbaycan üçün maraqlıdır? Şübhəs ki, sənə səfərdə yəqin ki, regiondakı proseslər müzakirə olunacaq. Eyni zamanda 3+3 formatının gerçəkləşməsi ilə bağlı müzakirələrin aparılması da mümkündür. Əslində, İranın Türkiyədə keçiriləcək, daha doğrusu keçirilməsi nəzərdə tutulan 3+3 formatı çərçivəsində görüş öncəsi, Zəngəzur dəhlizi ilə bağlı aqressiv bir münasibət ortaya qoyması həm də Rusiya tərəfinin rəsmilərinin bu məsələ ilə bağlı açıq mövqe sərgilədikdən sonra dilə gətirilməsi ən qədər paradoksal görünür. Bir İranın siyasətində heç vaxt bir mənalı yanaşma anlayışı olmur. İndiki şəraitdə onlar bunu hansı əsaslarla əlaqələndirirlər, o da bəllidir. Əgər iqtisadi əsaslarla bağlıdırsa və İran bunu təhlükə hesab eləyirsə ki, orta dəhlizin bu segmenti, Zəngəzur dəhlizi daha aktiv fəaliyyət göstərəcək və bu İrandan olan yük daşınmalarının azalmasına gətirib çıxaracaq, o zaman İran prezidentinin ölkənin paytaxtının deməli Fars körfəzi yaxınlığına köçürülməsi ilə bağlı iddiaları nədən ibarətdir? İran sənayesinin təxminən 45%-i Tehranda yerləşir. Tehran da Xəzər dənizindən 90 kilometrliyindədir. Yəni, faktiki olaraq İran özünün sənaye ilə bağlı siyasətini dəyişib, əgər Fars körfəzinə daşıyırsa, o zaman Xəzər üzərindən keçən orta dəhlizin haradan keçəcəyi İran üçün nə üçün maraqlı olmalıdır? Yəni, bu paradoksal bir yanaşmadır mahiyyət etibarilə. Başqa bir paradoksal yanaşma Zəngəzur dəhlizi hansı formada Ermənistanın ərazi bütövlüyünü pozur və nə üçün Ermənistanın ərazi bütövlüyü İran üçün bu qədər əziz və doğmadır. Prinsip etibarilə biz eyni yanaşmanı torpaqlarımızın 30 ilə yaxın zaman kəsində işğal olduğu dövrdə İran tərəfindən görməmişik. Yəni, prinsipial bir mövqə sərgilənməyib. Hətta əməkdaşlığın da olması barədə çox sayılı faktlar var Ermənistana dəstək verilməsi ilə bağlı və s. və ilaxır. Bu aspektdən də yanaşmanın özünün hər hansı bir formada əsası yoxdur. İran tərəfinin rəsmiləri Rusiya səfiri ilə görüşündə, elə Tehranda keçirilən görüşdə bu məsələ ilə bağlı susurlar. Amma Ermənistandakı səfir isə başqa məqamlar haqqında danışır. Belə anlaşılır ki, ya İranda bu məsələ ilə bağlı vahid mövqə yoxdur və yaxud İran siyasəti konkret şəxslərə uyğun şəkildə formalaşır. Yəni, Rusiya ilə görüşəndə Rusiya milli siyasət yürüdürlər, Ermənistanla görüşəndə Ermənistan yönlü siyasət yürüdürlər və vahid dövlət konsepsiyası yox olmadığı üçün də bu məsələ ilə bağlı onlar mövqələrini indiki məqamda dəqiqləşdirə bilmirlər. Zəngəzur dəhlizi ilə bağlı İranın mövcud siyasətinin mahiyyəti aydındır. Bu, sadəcə olaraq Türk dünyasının quru yolu ilə birləşməsinə qarşı olan bir manevrdir, bir yanaşma tərzidir. Bu, yanlış bir yanaşma tərzidir. Çünki nəticə etibarilə dəhlizin fəaliyyətə başlaması İranın özündə iqtisadiyyatına böyük qatqı qata bilər. Bir də başqa məqamlar da var burada. Artıq sizin qeyd etdiyiniz kimi Mehdi Söbhani bu məsələlərdə ən çox aktivlik göstərən diplomat idi, İranın Ermənistandakı səfiri və bu halları da nəzərə alaraq biz elə nəticəyə vara bilərikmi ki, bu görüşdən sonra İran tərəfinin mövqeyində bir qədər yumuşalma da deməsək, bu məsələ ilə bağlı mövqe bildirmə xətti yox ola bilər Zəngəzur dəhlizi məsələsində. Ola bilsin prinsipi etibarilə. Çünki bu məsələdə İran rəsmiləri ən yüksək səviyyədə bir dəfə mövqe bildiriblər. Yəni, söhbət burada İran Ali Dini rəhbərinin yanaşmasından gedir ki, Zəngəzur dəhlizi Ermənistanın milli maraqlarına ziddir. Mən sadəcə anlaya bilmirəm ki, nə üçün İranı Ermənistanın milli maraqlarına rahat edir. Əgər İranın milli maraqlarından söhbət getsəydi, bunu anlamaq olardı. Amma digər şəxslər tərəfindən biz bu rəsmi şəxslər tərəfindən yüksək səviyyədə belə açıqlamaların olduğunu görməmişik. Daha çox səfir və yaxud ikinci dərəcəli diplomatlar bu arada danışıblar. İndiki şəraitdə də qənaətimə görə
Rusiya tərəfinin bu məsələ ilə bağlı son açıqlamaları ola bilsin ki, İranın müəyyən zaman kəsliyində mövzu ilə susmasına gətirib çıxarsın. Bir də Elçin mənim, başqa maraqlı fakt da var. Biz həm 2022-ci ilin sonlarına doğru, həm 2023-cü ilin sonlarına doğru, həm də 2024-cü ilin artıq irəliyən aylarında biz görürük ki, sülh müqaviləsi ilə bağlı olduqca ümid verici açıqlamalar gəlir rəsmi İrəvan tərəfindən və sanki bir növ düşünür Azərbaycan tərəfi ki, Ermənistan tərəfi nəhayət konstruktiv addım atmağa hazırdır və nəhayət artıq çox yaxınlaşmışıq sülh müqaviləsini imzalamağa. Lakin hər dəfə olmur. Bu dəfəki müddəti prosesi necə düşünürsünüz? Ermənistan siyasətində bir situativlik və müstəqil bir yanaşmanın olmadığı göz qabağındadır və bu tez-tez mövqe dəyişmələrinin də əsas mahiyyəti ondan ibarətdir ki, Ermənistan məhz xarici oyunçuların çağırışlarına uyğun olaraq mövqe sərgiləyir. Hansı güc mərkəzinin mövqeyi güclənirsə və ya təzyiqləri artırsa bu istiqamətdə Ermənistan ona uyğun siyasət yürütməyə cəhd göstərir. Bir son dövrlərdə Ermənistanın Rusiya yönəlik bir sıra yumuşaq addımlarının şahidi olmuş. Bu sülə də Ermənistanla bağlı verilən bir sıra bəyanatlardan sonra özünü daha qabarıq şəkildə biruzə verməkdədir. Mən qənaətimə görə son açıqlamalar da bu situasiyanın müəyyən qədər yumuşaldılmasına xidmət edən açıqlamalardır. Yəni, gərginliyin azaldılmasına xidmət edən açıqlamalardır. Amma yanaşmanın mahiyyətinə diqqət yetirsə, yəni Ermənistanın irəli sürdüyü o üç müddəa barədə konkret açıqlama verilməsə də, artıq bəllidir ki, o üç müddəa sülh müqaviləsinin imzalanması üçün açar müddəalardır, prinsipial müddəalardır və biz daha öncə də Ermənistanla Azərbaycan arasında aparılan uzun illər boyu danışıqlarda bir müddəanın razılaşdırılmamasının şahid olmuş. Baxımdan da üç müddəa razılaşdırılmayıbsa, o 13 müddəanın hər hansı bir əhəmiyyətinin olmadığını düşünür. Bir də artıq digər məqamlara da keçid alaq. Dünyada gedən proseslər, Rusiya-Ukrayna müharibə, hər gün demək olar ki, bizə hər hansı bir yeni gəlişmə verir. Bu arada Moskvaya PUA hücumları günün əsas məğzini təşkil edib. Bir sıra hava limanları da müvəqqəti bağlanmışdı orada. Bu arada Rusiya Təhlükəsizlik Şurasının katibi Sergey Şoygu Moskva ilə Kiyev arasında danışıqların Ukraynanın Rusiya ərazisini tərk etməyənə qədər mümkün olmadığını bildirib. Sanki bundan öncə hər hansı bir danışıqlar var idi İstanbul müəyyən mənada danışıqlarından. Sonra siz necə düşünürsünüz? Bir tərəfdən görürük ki, Kursk'da Ukrayna müəyyən mənada nəzarət əldə edə bilib. Digər tərəfdən isə Pokrovsk və Donetskin digər istiqamətlərində uğursuzluqla üzləşir. Bu baxımdan müharibənin gedişatı necədir və verilən açıqlamalar? Şoygunun açıqlaması çox güman ki, Almanya kansleri Scholz'un səsləndirdiyi açıqlamalardan sonra dilə gətirib. Scholz yeni bir sülh müqaviləsinin, daha doğrusu sülh konferansının keçirilməsini istəyir və Ukraynanın da bunda maraqlı olduğunu bildirir eyni zamanda. Bildirir ki, həmin deməli, konferansda həmin mütləq Rusiya iştirak etməlidir. Doğrudur, onun aponentləri buna görə onu ciddi şəkildə tənqid edirlər. Amma bu yanaşma var. Çox güman ki, indiki şəraitdə məhz kurs istiqamətində həyata keçirilən hücumun da iki aspekti var. Rusiyanı sülh konferansında və yaxud sülh danışıqlarında daha zəif durumda buraxmaqdan ibarətdir faktor. Bir də əsas çox vacib deməli, məqamlardan biri Rusiya qoşunlarının Pokrovsk istiqamətindəki deməli, irəliləyişinin qarşısını almaqdan ibarət. Əslində, Kurska hücum, Moskvaya hücum pualarından da məhz Rusiyanın bu pozisiyadan çəkindirmək xarakteri daşıyır. Çünki Pokrovsk həm də Ukraynanın Donetsk istiqamətində əsas təminat yollarının dayandığı olduğu bir yerdir. Yəni, Pokrovsk tam şəkildə Rusiya tərəfindən ələ keçirilərsə, Rusiya ümumiyyətlə Kurska hücum edən qüvvələrin də həmin ərazilərində döyüşən bütün qüvvələrin də təminatsız qalması deməkdir ki, bu da Ukraynanın çox ciddi şəkildə həmin ərazilərdə məğlubiyyətə uğraması anlamına gəlir. Biz indiki şəraitdə ikili bir yanaşmanın şahidi oluruq. Bir tərəfdən Scholz tərəfindən verilən açıqlamaların və bəyanatların, digər tərəfdən isə
Ukraynaya uzaq mənzilli raketlərin verilməsi ilə bağlı səsləndirilən mülahizələrin. Amma eyni zamanda başqa bir aspekt də qabarıq şəkildə ortaya çıxmalıdır. Bu həm Almaniya siyasətçilərinin dilindən, həm də Avropa İttifaqının üzvü olan digər dövlətlər tərəfindən də səslənməkdədir. Açıq şəkildə bildirilir ki, Ukraynaya verilən silahlarda zaman itkisinə məruz qalması nəticə etibarilə Ukraynanın müharibədə uğur qazanmasına mani olan əsas faktorlardan biridir. Başqa bir amil də Kiyevin sülh danışıqlarına hazır olduğunu bildirib. Amma bunun üçün də hər hansı bir əsasın ya yaxud mövcud bir imkanın olmadığı da xüsusi şəkildə vurgulanmaqdadır. Belə anlaşılır ki, yaxın zaman kəsiyində, yəni çox güman ki, Kiyevə uzaq mənzilli raketlər verilməyəcək. Əgər veriləcəksə, bu artıq digər istiqamətdə adekvat tədbirlərin həyata keçirilməsinə zəmin yaradacaq ki, həmin deməli uzaq mənzilli raketlərin Rusiya tərəfindən məhz o təminat tərəfinə, yəni haradan gələcəksə Şərqi Avropadan və ya başqa istiqamətdən vurulmasına kimi gətirib çıxara bilər ki, bu da müharibənin ekskalasiyasının genişlənməsinə, yəni ekskalasiyasına gətirib çıxara bilər. Baxımdan hələ tərəddüdlü bir durumun olduğunu düşünürəm və çox güman ki, hadisələr indiki şəkildə cərəyan edəcək. Ukrayna Kursk istiqamətində mövqelərini möhkəmləndirməyə, Rusiya isə Pakrovskə ələ keçirməklə təminat yollarını nəzarətə götürməyə çalışır. Bir də Niderlandın müdafiə naziri Brekelmansın da bir bəyanatı var ki, maraqlı bəyanatdır əslində. Qeyd edir ki, beynəlxalq hüquqda harda belə bir maddə var ki, Ukrayna məhz Rusiya ərazilərində hədəfləri vura bilməz. Yəni, sanki dövlətlərdən biri yaşıl işıq yandırıb. Bu təhrik edici yanaşma tərzini daha öncə də şahid olmuşuq. Əslində, Ukrayna, Rusiya ərazisində taşı uzaq mənzilli raketlərdən istifadə etməklə hərbi obyektlərin ölkənin digər ərazilərində vurulması adekvat reaksiyaların olmasına gətirib çıxaracaq. İndi biz daha yaxın mənzilli raketlərindən və yaxud çox da dağıdıcı olmayan silahlardan istifadə edildiyini şahid oluruq. Yəni, müharibənin bu gedişində daha az insan təlafatına səbəb ola biləcək addımların hər halda atıldığı göz qabağındadır. Amma bu nəticə etibarilə çox böyük dağıntılara gətirib çıxaracaq və bu təkcə Rusiya üçün deyil. Əgər Rusiyaya buradan hansısa formada bir qat dağıntılarla üzləşəcəksə, bu digər tərəf üçün daha ağır bir prosesə gətirib çıxar. Belə bir mənzərə göz qabağındadır ki, Avropadakı, qərbdəki bəzi qüvvələr müharibənin hələ bir müddət davam etməsində maraqlıdırlar və onlar hər iki tərəfin daha çox zəifləməsini arzulayırlar. Amma bütün hallarda Ukraynanın bu prosesdən belə deyək, qalib çıxmayacağı ilə bağlı mövqe də ortalıqdadır. Yəni, nəticə etibarilə bu dağıdıcı müharibədə qalib yoxdur, çünki bu kənardan faktiki olaraq hər iki tərəfə sırınmış bir müharibədir. Eşməlim, siz qeyd etdiniz son cümlənizdəki qalib olmayacaq və qalib yoxdur. Ukrayna prezidenti Vladimir Zelenski isə Biden, Trump və Harris isə Ukraynanın qələbə planını təqdim edib və bildirib ki, məhz bu ssenari üzərində işlər getsə, davam etsə, Ukrayna qalib gələ bilər. Əsasən, hava hücumundan müdafiə sistemləri tələb edib. Sizcə, bundan sonraki dövrdə Amerika Birləşmiş Ştatlarındakı seçkilərdən çox şey asılı olmayacaqmı bu müharibənin gedişindən bağlı? Təbii ki, seçkilər burada hər hansı bir formada rol oynayacaq. Amma biz Biden hakimiyyəti, demokratların hakimiyyəti dövründə də Ukraynaya ciddi dəstək verildiyinin şahidi olmadıq. Yəni, əgər söhbət Lendlizdən gedirsə, biz bu Lendlizin tətbiqinin heç də 2-ci dünya müharibəsində olduğu kimi tətbiq edilmədiyinin şahidi olduq. Yəni, burada hər dəfə Kongresin müzakirəsinə, Senatın müzakirəsinə məsələlərin çıxarılması, tərəflərin, yəni demokratlar və respublikaçıların Ukrayna xalqının taleyi üzərindən öz siyasi maraqlarının qorunması üstündə mübarizə aparılmağın şahidi olduq. Yəni, bu Ukrayna məsələsi Amerika Birləşmiş Ştatlarında həm də seçki öncəsi proseslərdə də daxili siyasətin elementinə çevrilmişdir. Və düşünürəm ki, hətta demokratlar hakimiyyətə qalsalar da belə, nəticə etibarilə bu Ukraynaya çox ciddi şəkildə silahların verilməsinə və o lendliz, yəni 2-ci dünya müharibəsində olduğu kimi sərhədsiz silahların verilməsinə gətirib çıxarmayacaq. Bir də siz Ukraynanın qalibiyyəti və yaxud da Rusiya məğlubiyyəti və yaxud da Rusiyanın qalibiyyəti, Ukraynanın məğlubiyyəti ssenarisinə toxundunuz. Burada başqa maraqlı məqamlar da var ki, ola
bilərmi ki, misal üçün, təbii ki, bilirik ki, Zelenski formulu Ukraynanın sərhədlərinin, ərazi bütövlüyünün, suverenliyinin 1991-ci il sərhədlərinə uyğun tanınmasını özündə ehtiva edir. Ola bilərmi ki, Ukraynanın ərazisi müəyyən bir dövr üçün bölünür, müəyyən bir yerdə, ərazidə Ukrayna öz ərazi bütövlüyünü saxlayır, lakin sonradan yavaş-yavaş iqtisadi inkişafla elə o əraziləri də yavaş-yavaş özünə qaytarmağa müvəffəq olsun. Məsələn, yaxın tarixə müraciət etsək, biz 2-ci Dünya Müharibəsinin nəticəsi olaraq Qərbi və Şərqi Almanya prezidentini önə çəkə bilərik. Ola bilsin ki, belə prezidentin tətbiq olması ehtimalı var. Amma bu nəzərə almaq lazımdır ki, indi iki qütb, ideoloji qütb deyil, indi SSR yoxdur. Rusiya ideoloji dövlət deyil, maraqlar üzərindən hərəkət edən dövlətdir. Bu aspektdən də bu planın həyata keçirilməsi inandırıcı görünmür. Ola bilsin ki, hansısa müddətə prosesdə, yəni Rusiyanın nəzarətə götürdüyü ərazilər müəyyən bir hissəsi Rusiyada qalsın da və yaxud Qırım, ümumiyyətlə Qırımdan hər hansı bir formada söhbət getmir, sülh danışıqları başladılsın. Amma bir ara çox aktiv döyüşlər gedirdi. Bu da prinsip etibarilə indiki şəraitdə bir o qədər də mümkün görünmür. Tərəflərin, hər iki tərəfin iddiası prosesi bir dəfəlik dayandırma və bir dəfəlik məsələlərə son qoymaqdır. Mən daha çox yaxın vaxtlarda münaqişənin, ekskalasiyanın daha da genişlənəcəyini gözləyirəm. Bir də ki, burada vasitəçilik baxımından məsələlər var. Çünki bəllidir ki, hər iki tərəf sanki Türkiyənin vasitəçiliyini qəbul etmədi. Prinsip etibarilə bəli. Yəni, indiki şəraitdə bu həm Ukrayna tərəfinin mövqeyində ilkdə, daha öncə Ukrayna tərəfinin mövqeyində özünü büruzə verdi, daha sonra da biz Rusiya tərəfindən eyni yanaşmaların ortaya çıxdığının şahidi olduq. İndiki şəraitdə bu məsələdə Rusiya tərəfini qane eləyən Çinin mövqələridir. Yəni, Çinin də bir planı var. Ukraynada etiraz etmir Çinin işləri. Bəli, Ukraynada ciddi şəkildə etiraz etmir. Əgər digər tərəflərin bu prosesdə aktiv müdaxiləsi olmazsa, Çinin iştirakı ilə danışıqlar prosesinin baş tutması ehtimalı var. Bir də o sülh konfransı ilə, nəyə görə bu sualı verdim, sülh konfransı ilə bağlı Ukraynanın təşəbbüsü ilə keçiriləcək sülh konfransına Lüksemburq kimi qatı belə qərbçi dövlətlərdən biri, ərazisi balaca olsa da iddialı çıxışlarla fərqlənir hər zaman, onlar məhz Rusiyanın dəvət olunmasını. Məsələ burasında ki, əslində bu Lüksemburqun mövqeyi deyil, bu daha öncə də Almanya kanslerinin mövqeyidir. Baxmayaraq ki, Lüksemburqdan olan Avropa siyasətçilər, Avropa parlamentində siyasətçilər Şolcu buna ciddi şəkildə tənqid edirlər buna görə, amma biz Lüksemburqun mövqeyində də dəyişikliklərin baş verdiyini gördük. Lüksemburq kiçik dövlət olsa da o Avropa İttifaqının böyük dövlətlərinin əhval-ruhiyyəsini ifadə edən bir dövlətdir. Yəni mahiyyət etibarilə ona bir barometrcə yanaşmaq olar. Çox güman ki, elə indiki şəraitdə Avropa İttifaqının ümumi mövqeyi məhz Lüksemburqun yanaşmasından ibarətdir. Bir də bir neçə gün ərzində Ukrayna mətbuatında başqa bir maraqlı məlumat yayılır ki, Ermənistanın Rusiya silahlarını Ukraynaya ötürərək öz arsenalını digər tərəfdən qərb silahları ilə doldurmaq niyyəti var və bu baxımdan hətta adları da belə çəkilir. Toşka U, Peçora, S-125. Sizcə bu addım nə qədər realdır atılması və Ukraynanın nə qədər ehtiyacı var buna? Ehtimal olaraq istənilən addımı nəzərdə tutmaq olar, amma Ukraynanın Rusiya silahlarına nə üçün ehtiyacı olsun? Bu biraz məntiqsiz görünür. Bir də Ermənistan həmin silahları hardan göndərəcək? Gürcüstan üzərindən, mən düşünmürəm ki, Gürcüstan buna imkan versin, yəni Qaradəniz üzərindən daşınmasına və yaxud bu İran üzərindən mi daşınacaq? İranın da bu məsələdə Ermənistana yardım olacaq, yəni tamamilə istisna olur. Baxımdan da bunun sadəcə bir fərzi olduğunu düşünürəm. Eşmən, dəyərli şərhlərin üçün sizə təşəkkür edirik. Çox sağ olun. Hörmətli tamaşaçılar, diqqət mərkəzində bir sıra önəmli məqamlara toxunduq. Təbii ki, öncə bizi maraqlandıran Azərbaycanla Ermənistan arasında mümkün sülh müqaviləsi,
Dünən Ararat Mirzayanın, bugün isə Nikol Paşinyanın bəyanatları, bununla bərabər Rusiya-Ukrayna müharibəsi və Rusiya-Ukrayna müharibəsi ilə bərabər regionda yaranan yeni müharibə təhlükələri və digər məqamları müzakirə etdik. Belə görünür ki, yaxın müddətdə bütün bu siyasi məsələlər gündəmin əsas məğzini təşkil edəcək. Bizi izlədiyiniz və dinlədiyiniz üçün təşəkkür edirik.